Hər vaxtınız xeyir. Bugün hesabatlardan necə istifadə eləməyi göstərəcəm. İlkin olaraq şirkətin balansını görmək üçün hesabatlar bölümündə dövriyyə balans cədvəlini qeyd edirik və belə bir cədvəl forması açılır. Burada qısa bir formada ancaq bölmələr göstərilir, balansın bölmələri göstərilir və bunu subhesablar şəklində görmək istəyirsinizsə, qurulma hissəsinə gəlirik. Subhesablar və subkontolarda təfsilatı vururuq. Burada artıq alt hesablar da göstərilir. Həmçinin əvvələ qalıq, dövr ərzində dövriyyə və dövrün sonuna qalıq göstərilir. Müddəti istədiyiniz dövrü burada istənilən formada seçə bilərsiniz və yaxud da bu 3 nöqtə hissəsinə gəlib. Burada il, rüb, ay və ya gün olaraq da qeyd edə bilərsiniz. Məsələn, biz ili bütöv görmək istəyirik, 2021-ci ili görmək istəyirik, OK vururuq. Burada avtomatik 2021-ci ili göstərir. Tərtib et vururuq və 2021-ci il üzrə bütün balans cədvəlimizi görə bilirik. Həmçinin burada başlıq hissəsi var. Başlıq hissəsi bunu göstərir. Əgər burada başlıq hissəsini bunu da yanlış şəkildə görürsünüzsə, yanlış şəkildə, o zaman bu balans cədvəlinin adı hissəsi və dövr burada görsənir. Amma bunu söndürdükdə, yəni bağladıqda burada başlıq görsənmir. Və digər hesabat formalarına gəlmək üçün, hər bir hesab üzrə dövriyyələri və analizləri görmək üçün dövr ərzində dövriyyə hissəsində hər hansı bir subhesabın üzərinə vurub burada hesabat formalarını görə bilərsiniz və istənilən birini açıb istifadə edə bilərsiniz. Hər hansı bir hesabın dövriyyəsini görmək üçün bundan başqa, əgər buradan gəlmək istəmirsə, birbaşa gəlmək istəyirsə, hesabatlar menüsünün o hər hesabat növlərinin bütün formalarını aydın şəkildə görmək mümkündür. Hələlik bu qədər. Növbəti videolarımda ayrı-ayrı hesabat növləri üzərində də baxacağıq.